Azerbaycan FETÖ'sünde, halk içinde popüler prezident lazım değil. Bunu onlar özlerine büyük tehlike sebebilirler. Belli olan halde özlerinin devlet kuruculuğunda hiçbir şeye yaramayan, sadece lazımsız ve artık mehluk kimi aşağıya çıkarılmasından korkurlar. İşte siz, bunları bu elden avucu indi kanı başa düşüyor. Bunları görürsen Heydər Əliyev vah vah deyibdi, bak ama əmək haqqı da elden avucu dövlətdən. Özde baraca vəzifəsi olmayıbdı. Heydər Əliyevdən görüşmək imkanı olub, həmişə sözün deyib. Bu məqalanı vaxtı yazmayıbdı ki. Buna göre de onlar insanların narazılığa tehrik ve el alınmış bazı dırnağarası muhalifet partiyalarının liderleriyle manipülasyon ederek uzun iller devleti ve prezidente birbaşa təzir gösterirdiler. Təsadüfi değil ki, bunu sizin aydına getireceğim. Təsadüfi değil ki, muhalifetin böyük mitinglerinin çoxu, dikkatli olun dostlar, bu muhalifetle bu elde namazı uzun müddet əməkdaşlıq eləyib. Və mənim iştirakımla vasitəmlə danışıq aparıb həmin o Milli Şura yaranma ərəfəsində. Digər də fikir verin, təsadüfi deyil ki, müxalifətin böyük mitinglərinin çoxu Azərbaycan FETÖ-sünə lazım olan zamanda məhz sifarişlə baş verirdi. Və Ramiz Mehdiyev Ələsənov hakimiyyətdən uzaqlaşdırılandan sonra bütün bu fəal, hətta icazəsiz mitinglərə, polislə toqquşmalara can atan partiyalar və liderlər birdən-birə susdular və heç bir miting fəallığı göstərmirlər. Mən bu fikrə görə Eldar Namazova minnətdaram. Niyə? Çünki mənim uzun illəri dediyimi son 2 ildə dediyimi Eldar Namazov fakt olaraq bildiyinə görə burada yazır. Bəli, yadınızda yer alırsa Ramiz Mehdi işdən deməli çıxarıldı. O çıxarılan 2 gün sonra, 3 gün sonra məşhur 19 oktyabr mitingi nə idi? Yadınıza gəlir. Çıxdılar, hay küy, Milli Şura, Əli Kərəmin başına da qoyma, başını vurdular, nə bilim, maşının divarına getdi güya, Xətai polisində məni 6 saat döydülər, 4 saat döydülər, qan suyu axdı, nə kafeller otaqdan qan təmizlədiyində yadınıza gəlir mi? Əslən vətənlər, bir haşiyyə çıxıb indi bir şey demək istəyirəm. Artıq indi sübut olunur ki, Qurban Məmmədov da, İlham Əliyevi də, Mehriban Əliyevarı da, küçə söyüşləri ilə söydürən Avropadakı bəzi uşaqların əli ilə bu Əli Kərimli Qarnən Zahid məhz Naxçıvan mənşəli mafiyanın puluyla olub hamısı. Bəli. Bunu mən tam məsuliyyətlə deyirəm, gecikdir, narahat olmayın, hamısı sübut olunacaq. Hakimiyyətdə olan, başında Ramiz Mehdiyevin durduğu, Naxçıvan mənşəli, İrəvan mənşəli, cinayətkar çətəki var, hakimiyyətini sellədi alıb zərə kimi sümürürlər, xərçək kimi dövlətimə verirlər. O adamların pulu ilə hürən gədələr İlham Əliyevdə, Mehriban Əliyevanı da, Qurban Məmmədov da və başqa bəzi siyasətçiləri də biədəb küçə söyüşləri söydürməklə nüfuzdan salma siyasət aparırdılar. Əsas vətənlər, bu hakimiyyət dəyişməlidir. Bu rejim mütləq dəyişməlidir. Amma bu söyüş mexanizmi ki var, bunun başında duran bəli, məhz Ramiz Mehdiyev mafiyasıdır. Naxçıvan və İrəvan mənşəli mafiya. Çünki mən bura gələndə mənim özümlə də kifayət qədər çalışdı əlaqə yaratmağa, min cür mənə təzyiqlər, təsirlər alınmadı. Mən burada Eldar Namazovun məqaləsində olan fikirləri var, onları təkzib eləmirəm ha. Mənim düzgün başa düşün. Mənim burada ittihamım Eldar Namazova niyə məsindir? Siz nə vaxt kişi olub sözlü vaxtını deyəcəksiniz? Siz nə vaxt ləyaqət sahibi olacaqsınız? Siz nə vaxt dövlətçilik namını özünüzü qurban verəcəksiniz? Nə var? Belə yazmağa, pozmağa nə var ki? Ramiz Mehdiyev gedəndən sonra, dövlət məhv olandan sonra, 500 milyarda qədər pul oğurlanandan sonra Eldar Namazovların danışmağının bu xalqına xeyri var ki? Mən istəyirəm ki, burada dövlətçilik şuurumuzu formalaşdıraq.
dövlət məmuru və vətəndaş belə situasiyalarda necə davranmalıdır? Mən istəyirəm o barədə sizlə danışam, bir fikir formalaşdıraq. Bəlkə də mən səhvləm. Deyə bilmərəm. Mən sizin fikrinizi almaq istəyirəm. Əslən vətənlər, sonra görə nə yazır? Hə, yeri gəlmişkən deyim, o vaxtı xatırlayırsınızsə, mən qətiyyətlə dedim ki, sizə Azərbaycanda miting oyunu bitdi. Xatırlayırsınız? Mən o verişlərindir, köhnə o pozulan silinən bizimki kanallar var. Əli Kərimli geydi, Cəmilinə, hamısı düşdülər üstünə şikayət sildirlər ha. Sevinç Osmanlıcı 40 minliyi, 54 minliyi, nə bilim bunlar. Belə dağıtılı getdilər. Həmin o kanallardakı materialları indidən təzədən yüklüyürəm bu kanala. Ki, istədiyiniz vaxt YouTube kanalına baxa bilərsiniz. Amma, Həsən vətənlər, bizim keçmiş verilişlər yeri gəlmişdən deyim ki, baxmaq istəsəz, mütləq girirsiniz Facebook-da, adına Klasnik-də. Azad Freedom səhifəsi var, orada bizim bütün arxiv oradadır. Baxa bilərsiniz. Və mən burada nə deyirəm? Hamısının haqqında fakt var əlimdə. Video görüntülər var. Mən o vaxtda dedim ki, əzizən vətənlər, bu mitingi təşkil edənlər hökumətdə oturublar. Milli Şura başları kərimli olmaqla konkret olaraq idarə olunurlar. Mən bunu artıq bura gələndən sonra bildim, başa düşdüm. 2018-ci il may ayından sonra əzizən vətənlər, mən qəti artıq məlumat aldım ki, bu adamları idarə edirlər. Və Ramiz Beytev işdən çıxandan sonra mənəsə dedim ki, xadirlisiniz, bitdi miting qoyun, qutardıq da. Bundan sonra Azərbaycan müxalifəti, bu indiyə qədər sizə sırınan müxalifət daha miting haqqını danışmayacaq. Bugünə qədər danışdılar mı? Getdilər 100 minli mitinglər hazırlamağa, Əli Kərim elan elədi ki, yox, biz 100 minli miting hazırlamalıyıq və bu rejim yalnız seçki ilə dəyişməlidir 2025-ci ildə. Aylın xaiş edirəm, bu deyilənlərə qiymət verin, fikirləşin. Buradan da dediklərimi təksib eləmək üçün debata hazır olan varsa bu dediklərimin əksin olan adamla istənilə və çıxıb efirə mənlə dartışa bilərik. Heç bir problem yoxdur. Oldu mu? Bunu da Eldar Namazov indi yazır. Deməli, müxalifətin nə yazmışdı? Müxalifətin nəyə böyük mitinglərinin çoxu Azərbaycan FETÖ-sünə lazım olan zamanda məhz sifarişlə baş verirdi. Bəli. Bununla deməkdən o yoruldum, ağa, ay eldə, sən nə susmuşdun? Bəs sən nəyə girmişdin o Milli Şuran? Mənə əftilətdirdiniz. Sonra getdin Milli Şuranı istədiyin kimi oynatdın, Eldar Namazov. Bu xəyanətin içində sənin də payın var. Bilmirəm, indi hakimiyyətin agenti kimi orada olmuşsan, yoxsa vətənpərvər kimi özün bilərsən. Amma həmin oyun içində sən də varsan. Bu Milli Şura xatırlayırsınız mı? Müsavat qəzeti Hürməti Rafa Arvoğlova yazırdı ki, Milli Şura Rusiyanın projesidir. Mən sizə min dəfə dedim ki, xeyrə, bu Rus projesi deyil, bu proje hökumətin projesidir. Rejimin projesidir. Eldar Namazov da orada oynayırdı. Əslində, baxsaz, Eldar Namazovu hazırlayıcılar ki, vay namizə kimi onu versinlər. Eldar görəndə alınmadı, o olmadı, durdular Rüstəm İbrahim Bey onun üstündə. Bunlar hamısı Azərbaycan hakimiyyətinin Azərbaycan xalqını bədəbaq günə salma senarisidir. O senarinin baş qəhrəmanları Azərbaycanda müxalifət donuna girmiş münafiqlərdir. Başda Əli Kərimlər, Cəmrəsənlər olmaqla. Bu artıq fakt ortada dər ki, Ramiz Beytir getdi, gedəndən 2 gün sonra xatırlayın, miting onun da bitdi. Çox adam deyirdi ki, bu quramaca, bu niyə döyürlər, niyə tuturlar? Bəli, orada mafiya davası gedirdi. Hakimiyyətdə olan bir klan çalışırlar ki, iləmə xox gəlsin, nəki, bax, ha, biz olmasa sənin başına görə neyinəcəklər? Bu da kimin, Əli Kərimin əli ilə bunu eləyirdi, Milli Şuranı. Artıq bu Milli Şura tamamilə içərdən çıxdı, ifşa olundu, yavaş-yavaş görürsünüz, efirlərə verirlər, uzun proqramıdır nədir ki, tamamilə bunları mındarlayıb atsınlar kənara. Keçisə lazım deyil artıq. Bir azdan görəcəksiniz. Və hakimiyyət dəyişikliyində əgər bu istintaq Ramiz Mehdiyevin həbsindən sonra obyektiv aparılacaqsa, Azərbaycan müxalifətindən çox adam həbs olunmalıdır. Mütləq həbs olunmalıdır. Bu adamlar əl-ələ verib bu oyunu aparılacaq illərdir.
Bunu Eldar Namazov bilir. İndi sual çıxacaq Eldar Namazov. Niyə sən vaxtına bunu deməmsən? Azərbaycanda miting aparan yalnız Milli Şura və AXCP olubdu. AXCP-nin minlərlə namuslu sırabi üzvün hələ bu gündə xəbərləri anlaşları yoxdur ki, nə baş verir, bunlardan kim və necə istifadə edir? Eldar Namazovdan mən xahiş edirəm, dəvət edəm bizim efirə, bu barədə mütləq bildiklərini açıq xalqı deməlidir.